Enay para doğan gece, royal kanımıza boyanmış bu keten parçası bizim isyan bayrağımız olsun! Eğer isyanımız azatlık içindirse, azatlığımız beraberliği içindir! Eğer kara torpağa kızıldanı bize kirise gerek için de bizim olsun, bereket de! Eğer zahmet ve cefa bizimdirse, gerek sefası da bizim olsun, sevinci de! Ve nihayet, öyle bir zaman gelsin ki, bütün dünyanın nimetleri, bütün insanlar arasında tem bölünsün! Əziz ve mehriban şagirdler, hörmətli müəllimlər ve valideynlər, bildiğimiz kimi bütün dünyanı sarsan koronavirus səbəbiyle evde kalmalı oldu. Lakin bu, təhsildə yayılmamıza səbəb deyil. Dövlətimizə minnətdarıq ki, yaratdığı virtual məktəb layihəsi çərçivəsindən təhsilimizə olan şəkildə davam etmək imkanı əldə etdik. Biz müəllimlər çalışırıq ki, şagirdlərin təhsillə yanaşı tədbirlər hazırlanmasında, məktəbdən kənar işlərdə, asudə vaxtlarını səmərənin təşkilində də yaxından iştirak edərək onlara tövsiyə və təkliflərimizi verir. Elə bugün Monokanın valib adına 8 sayılı tam orta məktəbi 2 asılı şəhidləri Azərbaycan Xalq Cümhuriyyətinin yaranması şərəfinə kompozisiya hazırlayıb sizə təqdim edirlər. Sen bizimsen, bizimsen, durdukça bedende can, yaşa, yaşa, çok yaşa, ey şanlı Azerbaycan. El bilir ki sen benimsen, yurdum, yuvam, meskenimsen, anam, doğma vatanımsen, ayrılar mı könül candan Azerbaycan? Azerbaycan.
azatlık. İster acı olsun, ister şirin. Yalnız o idi beni dövüşten dövüşe aparan. Ele cuman eliyirdim ki sen de bu yolun yolcusu olacaksan. Lakin sen anlamadın ki bu dünyada birce gün azat yaşamak 40 yıl boyunduruk altında sürünmekten daha üstündür. Çünkü həmin gün 1918-ci il May 28-də Gülüstan və Türkmençay müqavilələrindən sonra öz müstəqilliyini itirən 100 ildən artıq müstəmləkə şəraitində yaşayan mədəniyyəti, dili, dini sıxışdırılan Azərbaycan azadlığa çıxmışdır. Bu tarixi gün Azərbaycan xalqının həyatına böyük və əhəmiyyətli hadisə kimi daxil olmuşdur. Şərqdə ilk demokratik dövlət quruluşunu yaradan Azərbaycan Xalq Cümhuriyyəti azadlığımızı elan edərək xalqımızın müstəqillik əzmini nümayiş etdirmişdir. Türk müsəlman şərqində İlk dəfə bizim ölkəmizdə qadınlara seçilmək hüququ verildi. Xalqımızın sağlamlanması üçün məktəblər, yaşlılar üçün savad kursları, türk olmayan xalqlar üçün türk dili kursları açıldı. 1919-cu ildə ən böyük ali təhsil ocağı Bakı Dövlət Universiteti açıldı. Məktəblər üçün dərsliklər yazıldı, kitabxanalar açıldı. Bunların hər biri müstəqilliyimizin uğurları idi. Azadlığım qədim torpaq, dayağımsan sən dünyada. Doğma anam, ey mehriban, ey qəhrəman Azərbaycan. Addım addım qucağımda, odlu şeylər çağlasa da, həsrət qaldım sən işığa. Zaman zaman Azərbaycan. Ya dellər damla damla, al qanını sordu sənin, kimlər sənin göz dükmədi, torpağına Azərbaycan. Tarih kimi qoca sənsən, fatihləri düşüb duran, yuqarımsan Azərbaycan. Fəaliyyət göstərməsinə baxmayaraq, ilk respublika dövründə həyata keçirilən tədbirlər müstəqil dövlətçiliyimizin əsaslarının yaradılması və gələcək inkişaf yolunun müəyyənləşdirilməsi baxımından mühüm əhəmiyyət kəsb edir. Biz bu gündə Azərbaycan Xalq Cümhuriyyətinin tarixini, onun görkəmli şəxsiyyətlərinin fəaliyyətini dərindən öyrənməli, ideyalarını təbliğ etməli, təcrübəsindən bəhrələnməliyik. Cümhuriyyətin tarixi təcrübəsi göstərir ki, dövlət müstəqilliyi və suverenliyi əldə etmək kifayət deyil, həm də onu bütün vasitələrlə qorumaq və möhkəmləndirmək lazımdır. Məhəmmədəmir və Sulzadə tərəfindən əsası qoyulan Azərbaycan Xalq Cümhuriyyəti Türk və İslam dünyasında ilk parametri cümhuriyyət və ilk demokratik hüquqi və dünyəvi dövlət nümunəsidir. Öz müqəddəs dağlarından günəş kimi ucasan sən yer üründə, mənim odlar diyarımsan Azərbaycan. Səhərlərin qoy açılsın təzə nurlu bahar ilə, gələcəyə mərk qadınla uğurlu get Azərbaycan. Şəhidlərin al qanından lalə atmış yollar ilə istiklalın sabahından qürurlə geyit Azərbaycan. Azərbaycan müvəqqəti hökumətinin ilk başçısı isə Fətəli xan Xoysti idi.
10 gün milli şura Tiflis'te işledikten sonra kendine götürülür. Yalnız 1918 ilin sentyabrında Türkiye ordusunun rehberliği ile Bakı daşma kruz kuvvelerden temizlendikten sonra milli hükümet kendinden Bakı'ya köçtü. 1918 tarihinde Mehmet Emin Resulzade'nin teşrifi esasında Azerbaycan Demokratik Cumhuriyeti'nin rütbeli bayrağı kabul edilir. O zamana kadar Azerbaycan Demokratik Cumhuriyeti'nin bayrağı kırmızı rengdeydi. Sağın üstüne çorcalar sağın. Benim bağımın cilası bayrağı. Zeferden doğulmuş Göktürk zengala. Mutbaşlı bayrağın balası bayrağı. Üçüncü bayrak bize tesellidir, dayaktır. Yolumuzun üstüne şeyh kazanmayaktır. Ne azadlığa mani olmak için milli oyanış, milli cesaret, milli ruhun canlanması lazımdır. Thomas Jefferson azadlık hakkında böyle demiştir. Azadlık ağacı, verilen ağacında vatan terbiyesi ve azad olmak özün kimi olmak demektir.
milli azadlığa nail olmak için milli oyanış, milli dirçeliş, milli ruhun canlanması lazımdır. İnsan öz istekleri ile buğulanır, bilikleri ile azad olur. İşgala uğrayan vatan toprakları sülh ile ele geçmez, ancak savaşla alınır. Azadlıkla istiklaliye her bir halkın milli servetidir. Ey canlı vatanım,